Səğdəy bəy and içmədə çıxış edən cənab prezident bildirdi ki, debatda səslənən bəzi təkliflərin həyata keçirilməsi üçün addımlar atılacaq. Sizcə hansı təkliflər nəzərə alınacaq? Əvvəl onu deyim ki, Azərbaycanda iqtidar müxalifət münasibətlərində Azərbaycan Demokrat Partiyasının müəyyən etdiyi siyasi xətt artıq öz məhsulunu verməyə başlayıb. Bilirsiniz, hakimiyyətə gəlmək vəzifəsi birincili vəzifə kimi müəyyən edildikdə iqtidar müxalifət arasında münasibətlər düşmənçilik səviyyəsinə çıxır. Eyni zamanda bu mübarizənin xalqa heç bir xeyri olmadığından xalq həm iqtidardan, həm də müxalifətdən uzaqlaşır. Amma uzun müddət tərəddüddən sonra biz belə bir qərar qəbul elədik ki, biz xalqın xeyrinə yönəlik bir iqtidar müxalifət münasibətləri formalaşdıraq. Bu zaman əsas hədəf hakimiyyətə gəlməyi arxa plana çevirmək, xalqın problemlərini öz plana çəkmək. Bu zaman nə müşahidə olunur? İqtidar müxalifət bir problemi qaldırır, iqtidar isə həmin problemi həll etməyə girişir. Bizim iki dəfə prezident seçkilərində iştirakımız bu yolun düzgün olduğunu sübut elədi. Birincisi, mən bundan əvvəlki prezident seçkilərində də Woodrow Wilson'un Amerikada yoxsulluğun aradan qaldırılması ilə bağlı məşhur proqramını elan etmişdim və demişdim ki, prezident olaramsa mən vətəndaşlara ucuz evlər ki verərəm, subsidiyaların verilməsini təmin edirəm, eyni zamanda yoxsulluğun aradan qaldırılmasını digər addımlarını atarım. Həmin seçkilərdən sonra bilirsiniz, Azərbaycan iqtidarı ucuz evlər kampaniyası başladı və bugün də həmin o ucuz evlərin verilməsinə başlanıb. Deməli, keçən seçkilərdə mənim düzdür hakimiyyətə gəlməsəm də xeyirlərimdən biri oldu ki, Azərbaycanda geniş əhali təbəqəsinin ala biləcəyi mənzillər tikildi və az təminatlı ailələrdə bu mənzillərdən bəhrələnmə imkanı əldə etdi. Bu seçkilərdə də mən bir çox məsələlər qaldırdım. O məsələlərdən ikisi dərhal olur. Biri dünən dövlət başçısı şəhid ailələrinə verilən müavinətlə bağlı sərəncam imzalayıb. Həmin sərəncamda şəhid ailələrinə veriləcək pulun necə verilməsi və hansı qaydada müddətə verilməsi ilə bağlı konkret normalar müəyyənləşib. Hansı ki, mən bunu qaldırmışdım ki, şəhid ailələrinə nəyə görə ayrılan pullar verilmir və bu nə üçün əvvəlki şəhidlərə şamil olunmur. Bu dərhal həll olunub. İkinci məsələ, bilirsiniz, mən qaldırmışdım orada əmanətlər, vətəndaşların 90-91-ci illərdə əmanətlərinin bugünə qədər qaytarılmaması. Mən seçkidən bir neçə gün sonra bir nəfər yolda məni gördü, mənə təşəkkür edir. Niyə təşəkkür edir? Dedi ki, bəs başda mənə zəng eləyiblər ki, gəlin əmanətinizi alın. Yəni, əmanətlərin qaytarılması prosesdə başlayıb. Digər bir mühüm məsələ uşaq pullarının verilməsidir ki, bu barədə iqtidarı mən çox ciddi bir addım atmaqını gözləyirəm. Çünki uşaq pullarının verilməməsi həm də uşaq hüquqlarının pozulmasına gətirib çıxarır. Çünki uşaqlar yalnız valideynin himayəsində qalanda iki hal meydana çıxır. Bir, valideyn uşağı öz bildiyi kimi istismar edir. İki, uşaqlar az təminatlı ailələrdə böyüdükdə lazım olan dərəcədə təmin olunmadığına görə təhsil, sağlamlıq və böyümə və s. kimi problemlərlə üzləşirlər. Ona görə mənə elə gəlir ki, prezidentin mənim çıxışımdan dolayısıyla həyata keçirə adacaq növbəti addım uşaq pulları ilə bağlı olmalıdır. Dördüncü məsələ, evdar qadınların, uşaq böyüdən evdar qadınların işləmədiyim dövrün staj kimi hesablanması ki, mənə elə gəlir, bu da vacibdir. Amma qaldırdığım digər məsələlər, işsizlikdir, yoxsulluqdur və s. məsələlər çox ciddi islahatların həyata keçirilməsini tələb edir. Mənim üçün ən vacib məsələlərdən biri də Azərbaycanda Azərbaycan dövlətinin etnik çoxunluğunu təşkil edən insanların milli kimliyinin etiraf edilməsidir. Yəni, millət kimi adının qaytarılması. Biliriz ki, Azərbaycan 36-cı ilə qədər biz türk kimi getmişik. Bütün dünyada da türk kimi yalnız Azərbaycanda yaşayan türklər tanınıbdır. 36-cı ildə Stalin əmri ilə bizim adımız dəyişib Azərbaycanı qoyuldu. Bugün Azərbaycan konstitusiyasında da biz Azərbaycanlı kimi gedirik. Siz deyərsiniz ki, məsələn, bu problemin nə kimi axı, bu məsələnin nə kimi əhəmiyyəti var? 36-cı ilə qədər bu bölgədəki tarixdə iştirak edən millətlərin birinin adı türk olub. Biz əgər bugün özümüzü Azərbaycanlı kimi dünyaya təqdim edirsə, biz 36-cı ilə qədər mövcud tarixdə iştirak eləməyən bir xalqdır. Çünki o xalqın adı türkdür, bizim adımız Azərbaycan. Bu nəyə gətirib çıxarır? Beləliklə biz Azərbaycan tarixindən imtina etmiş oluruq. Onda da biz nə Qarabağla bağlı, nə də digər məsələlərlə bağlı ciddi iddialar ortalığa qoya bilməliyik. Çünki həmin iddialar türklərlə bağlı olub. Bu baxımdan, bu həm siyasi cəhətdən çox vacibdir, həm də insan hüquq və azadlıqları baxımından vacibdir ki, hər bir insan mənsub olduğu xalqın adı ilə adlanmaq hüququ var. Məsələn, mən nəyə görə türk olaraq özümü Azərbaycanda adlandırmalıyım?
Digər bir məsələ Türk İttifaqının, konfederasiyasının yaradılmasıdır. Bu məsələnin de aktuallığı dünən də bir daha sübut olundu. Çünki bilirsiniz, dünən Rusiya ilə Ermənistan arasında daha sıx hərbi ittifaq haqqında müqavilə imzalanıbdır. Bu da göstərir ki, Ermənistan çox sıx şəkildə Rusiya inteqrasiya edir. Belə olan halda bizim də bilirsiniz ki, Ermənistanla münaqişəmiz var və düşmən mövqeyindəyik. Azərbaycan da Türkiyə ilə çox ciddi şəkildə inteqrasiyanı davam elətdirməlidir. Bu inteqrasiya konfederativ əlaqələrdən keçir. Yəni Macaristan, Türkiyə, Azərbaycan, Türkmənistan, Özbəkistan, Qazaxıstan bir konfederasiya yaradılmalıdır. Bu konfederasiya Rusların bizə təklif elədiyi Avrasiya ittifaqına alternativ bir ittifaqdır. Burada həm də İran daxil olmalıdır. Çünki İran da bilirsiniz ki, Türk dövlətidir. Fasların idarə edilməsinə baxma. Bugünə qədər İrana bizim baxışımızı da mən səhv hesab edirəm. Orada Fasların hakimiyyətdə olmasını əsas götürüb İranı bir Fas dövləti kimi qəbul etmək və Türk dünyasından onu ayırmaq tamamilə yanlışdır. İran əhalisinin 70% Türkdür. Ona görə də biz bunu Türk dövləti kimi qəbul eləməliyik və Türk konfederasiyasına İranın da cəlb edilməsinə çalışmalıyıq. Belə olan halda bu bölgədə çox nəhəng bir geopolitik güc formalaşır. Hansı ki, ərazisi kifayət qədər böyükdür, Macaristandan Özbəkistana qədər. Əhalisi 300 milyona yaxın bir əhalini əhatə edəcək. Bu güc dünya siyasətində Tayyip Erdoğan dediyi kimi 5-dən böyük olduğunu dünyanın bir daha sübut edəcək və dünyanın yeni nizamında biz də söz hüququna malik olacaq. Bu addım atılmayana qədər Türk dünyasında mövcud problemlərin heç birinin effektiv həll olmasına inanmaq olmaz. Ona görə də bu istiqamətdə mən İlham Əliyevdən daha çox ciddi addımlar gözləyirəm. Digər qaldırdığımız məsələlər isə dediyim kimi ölkədə ardıcıl iqtisadi, siyasi və sosial islahatların həyata keçirilməsini tələb edir. Xüsusən kiçik və orta biznesin dövlət tərəfindən təşviq edilməsi və kənd təsərrüfatının inkişafı üçün dövlətin tədarükçülüyü çıxması çox vacibdir. Sağlamlıq, təhsil və elm ilə bağlı çox ciddi addımlar atılmalıdır. Mənə də gəlir təcili olaraq biz sığorta təbabətinə keçməliyik. Çünki bugün əhalinin böyük əksəriyyəti olduqca kasıbdır. Səhiyyə Nazirliyinə ayrılan tibbi xəstələr demək olar ki, indiki korrupsiya rejimində mənimsənilir. Amma sığorta təbabətində bu problemlərin hansı aradan qalxacaq və insanlar yüksək maliyyətli tibbi yardımlar ala biləcəkdir. Ən vacibi nədir? Bizim bu seçkilərdə gəldiyimiz nəticə bu oldu ki, iqtidar müxalifət münasibəti xalqın maraqlarına xidmət etmək istiqamətində qurulduqda bundan xalq da odur və həm də iqtidar və müxalifət odur. Məsələn, mən xalqın problemlərini qaldırdığıma görə xalqın məhəbbətini qazanmışam. İlham Əliyev bugün o problemlərin ardında addım atdığına görə xalqın təqdirini qazanacaq. Və beləliklə, bundan əvvəlki iqtidar müxalifət münasibətindən fərqli olaraq Azərbaycan siyasi güclərinin xalqla birləşməsi prosesi gedir ki, bu da bizim indiki geopolitik durumda bir nömrəli problemimizdir, yəni milli həmrəyliyin yaranması. Sərdar bəy, bu günlərdə Nazirlər Kabineti buraxıldı. Sizcə yeni hökumətlər kimlər olacaq və yaxud da kimlər olmayacaq? Əvvəl onu deyim ki, bizim Prezidentli Respublikaya keçdiyimizə görə bu son referendumla bütünlükdə Nazirlər Kabineti institutuna ehtiyac yoxdur. Əslində baxsa bu institutu vice-prezidentli institutlu əvəz eləməlidir. Çox təəssüf ki, konstitusiyada bu məsələ nəzərdə tutulmuyor və bir dublikat yaranacaqdır. Mənə elə gəlir ki, Nazirlər Kabinetinin 80% istifaya getməlidir və onların fəaliyyəti araşdırılmalıdır. Çünki Azərbaycanın bugünkü duruma düşməsində bu nazirlərin, komitəsə edirlərinin çox ciddi rolu var. İşdən çıxarılan nazirlər haqqında da yayılan məlumatlar göstərir ki, uzun illə Azərbaycanda vəzifədə qalan nazirlər faktiki olaraq Azərbaycan dövlətinə və xalqına qarşı zidd bir fəaliyyətdə olublar. Nazirlər Kabinetinin başına gətiriləcək adam təbii ki, mütləq birinci növbədə enerjili, effektiv fəaliyyət göstərə biləcək, ən vacibi də iqtisadiyyatı dərindən bilə biləcək bir adam olmalıdır. İndiki halda mən komandada belə bir adam görmürəm. Yəni, təşəbbüskar olsun, belə olsun. Ola bizim kənardan kimizə gətirə bilərlər. Amma əsas məsələ burada fərdlərdən ibarət deyil. Əsas budur ki, Azərbaycanda indi mövcud olan idarə etmə qaldıqca, Azərbaycanda ciddi bir irəliləşlər olmayacaq. Bu idarə etmə elmidə aşağı keyfiyyətli idarə etmə adlanır. Yəni, prezidentə şəxsi sədaqət əsasında kadrların seçilməsi və yaxud da tayfa prinsipi əsasında kadrların seçilməsi aşağı səviyyəli idarə etməyə gətirib çıxarır. Biz yüksək idarə etməyə
keçmək istəyirsə, bu zaman artıq bu iki prinsipdən imtina etməliyik. Kadrların dövlətə və millətə sədaqətinə görə və öz sahəsində zəruri biliyə, qabiliyyətə, bacarığa və dövlət və xalqın qarşısında əvvəlki xidmətlərinə görə qiymət verməli. Belə olduğu təqdirdə cəmiyyətdə ən mütərəqqi insanlar hakimiyyətə gələcək, bu isə Azərbaycanda tamamilə yeni bir situasiya yaradacaq. Ona görə də mən elə gəlir ki, Nazirlər Kabinetinin istefasından sonra qoyulacaq məmurlara tələb məhz onların dediyim kimi dövlətə, xalqa sədaqəti və bugünə qədər dövlət və xalq arasında xidmətlərin nəzərə alınmaqla olmalıdır. Məsələn, mən sizə bir misal çəkim. İstər Türkiyədə, istər İranda müharibədə iştirak eləyən insanlar, məsələn, İranda xüsusən İran müharibəsində iştirak eləyən adamlar dövlət vəzifələrinə irəli çəkilib. Türkiyədə isə şəhid verən ailələrdən bir nəfər müddət dövlət qulluğuna cəlb edilir. Bu onu göstərir ki, bir ailə dövlət və xalq üçün nəsə veribsə, o ailənin dövlətdə təmsil olunmaq hüququ qazanır. Azərbaycanda bu yoxdur. Məsələn, Azərbaycanda bizim nazirlərin, komitə sədrlərinin, icra başçılarının, əgər siz ailəsinə baxsaq, görəsiz ki, nəinki Dağlıq Qarabağda şəhid verməyiblər, ya əlillərdə, hətta Dağlıq Qarabağda iştirak edən övladları yoxdur. Onda bu adamların nə haqqı var ki, Azərbaycanda belə yüksək idarə etməyə gətirirlər və Azərbaycan xalqına güya hansısa bir xidmət göstərəcəyini biz inanmalıyıq. Ona görə mən təklif edirəm ki, kadrların müəyyən edilməsində həm də bu faktor, Dağlıq Qarabağın azad edilməsində, ərazilərimizin qorunmasında bu və başqa şəkildə iki verən insanlara birincilik verilsin. Məsələn, elə alim var, elə bir tutar ki, görkəmli adam var ki, onun da ailəsində şəhət var. Bu adam niyə görə nazir gətirilməz? Və yaxud da elə adam var ki, tayfasında bir nəfər Dağlıq Qarabağ əhalisinə silah götürüb vuruşmayıb, amma bugün uzun illərdir ki, nazirdir və Azərbaycanda dağdır. Yəni, bu İranda və Türkiyədə tətbiq edilən bu məsələ Azərbaycanda da tətbiq edilməlidir. Hansı islahatlara ehtiyac var? Birinci növbədə Azərbaycanda siyasi islahatlar aparılmalıdır. Nəyə görə? Ölkədə aparılan iqtisadi və sosial siyasətlər bilirsiniz, islahatlar bilirsiniz, bütün dünyada bu qəbul olunur. Bir çox hallarda ölkəni konfrontasiya gətirir və destabilizasiya gətirib çıxarır. Yəni, islahatın mahiyyətində belə bir şey var. Ona görə də islahatların ölkədə stabilliyi pozmaması üçün birinci növbədə siyasi islahatlar aparılmalıdır. Çünki köhnə siyasi strukturla yeni iqtisadi və sosial siyasət bir-birinə ziddiyyət təşkil edir. Bu baxımdan mənə elə gəlir ki, birinci növbədə parlament seçkiləri keçirilməlidir, növbədən kənar təcil olaraq və cəmiyyətdəki qüvvələr nisbəti parlamentdə əks olunmalıdır. İqtidara nəzarət mexanizmi yaradılmalıdır. Yəni parlamentdəki müxalifət fraksiyası hökumətin fəaliyyətinə müxalifət kimi içəridə nəzarət eləməlidir. Küçə müxalifətçiliyi ləğv olmalıdır və ya da onun fəaliyyəti daralmalıdır. İqtidar daxili müxalifət genişlənməlidir. Bunun üçün parlament seçkilərinin saxtalaşdırılması qarşı alınmalıdır və müxalifəti daha böyük bir sayda, ən azı fraksiya yaratmaq qədər parlamentə buraxılmalıdır. Məhkəmə islahatları həyata keçirilib, ölkədə bir dəfəlik siyasi məhbus problemi həll edilməlidir. O cümlədən qanunların və konstitusiyanın işləməsinə effektiv nəzarət olmalıdır. Ən vacib məsələdən biri prezident aparatında prezident inspeksiyası yaradılmalıdır. Bilirsiniz, bu inspeksiyanın məqsədi prezidentin sərəncam və qərarlarının icrasına nəzarətdir. İlham Əliyev lap xalqın xeyrinə hansısa bir sərəncam versin, hansısa bir qərar versin. Əgər o qərarın icrasına effektiv bir nəzarət yoxdursa, o qərarlar kağız üzərində qalacaqdır. Çox təəssüf ki, vaxtilə bu inspeksiya olmuşdu, vəzirovun vaxtında, Ayiz Mütəllibin vaxtında ləğv edildi. Mən elə gələcək prezident inspeksiyası tərəfindən yaradılmalıdır. Prezidentin verdiyi sərəncamların, qərarların uzqarlarda necə icra edilməsində çox ciddi nəzarət olmalıdır. Bu siyasi islahatdan qısa desək bir şeydir. Eyni zamanda iqtidar müxalifət münasibətlərində yeni bir müstəviyə qaldırılmalıdır münasibət. Xüsusən müxalifət haqqında qanun qəbul edilməlidir. Dövlət protokolunda Türkiyədə olduğu kimi, İranda olduğu kimi başqa ölkələrdə müxalifətin yeri müəyyən edilməlidir və iqtidar müxalifət münasibəti qarşılıqlı təhqir, qarşılıqlı belə deyək də nüfuzdan salma siyasətindən qarşılıqlı anlaşma, siyasi dialoq və işbirliyi müstəvisində qaldırılmalıdır. Biz siyasət elə aparmalıyıq ki, xalq bundan utsun. Xalqın uduzluğu, iqtidar müxalifət münasibəti düşmənçilikdən başqa bir şey deyil. Səhət, bu çəkkiyəcək. Çox sağ olun, sağ olun, Zəhət Ağacan.